Bağışlayan da, bəs biz insanlar necə bağışlamağı bacarırıq mı? Bugünkü mövzumuz bağışlamaqla bağlıdır, dəyərli dostlar. Əslində yaşayırıqsa, içimizdə bəzən küskünlükləri olur. Kimə qarşısa qəzəb olur, kin olur. Amma bu bir çox halarda özümüzə ziyan vurur, qarşımızdakindən daha çox. Amma bağışladığımız zaman ürəyimiz rahat olur, daha rahat yaşayırıq o zaman. Bugün bu mövzunu müzakirə eləyəcəyik. Hər kəsdə bu qabiliyyət yoxdur, hər kəs bağışlamağı bacarmır axı. Bu mövzuda müzakirəmiz olacaq, dəyərli dostlar. 510-68-60 bizim qaynar xəttimizdir. Mütləq zəng vurun və siz də öz fikirlərinizi bildirin. Sırada anons, daha sonra buradayıq. Əməkdar artist Səmaya Musayeva anasını heç vaxt bağışlamadı. Mənim yeganə həyatda məhv eləyən anamdır. Dünyasını dəyişən ana niyə son nəfəsində belə qızı tərəfindən bağışlanmadı? Yeganə bu dünyada anamı, öz doğum anamı bağışlamadı. Düzünü desək, Arif Quliyevin oğurluq faktını özə çıxartdı. Nə qədər pul verəcək ki, mən bundan ikisini ala biləm. O, hansı cavanlıq səhvini hələ də özünə bağışlaya bilmir. Məşhur bu yaşında belə hönkür-hönkür ağladı. Həmən bunu özümə bağışlaya bilmirəm. Az sonra... İki böyük fakt. Əslində, Arif Quliyev bugün burada olmağı çox istəyərdi, amma dünən verilişimizdə qonaq idi deyə bugün onu dəvət edə bilmədik. Amma elə bir böyük bir faktın üstünü açdı ki, ömründə, hansı yaş dövründə nə edib, hələ də özünü bağışlaya bilmir və hələ də o hadisəni unuda bilmir. Hönkür-hönkür ağladı bu yaşında belə. Və çox üzüldük. Birazdan onu təqdim edəcəm sizə, dəyərli dostlar. Amma indi istəyərdim ki, qonaqlarımı sizə təqdim edim. Hər şəhər ki, onların geniş təqdimatı ehtiyacları yoxdur. İlk olaraq istəyərdim, məndən sağ tərəfdə eləşən filologiya elmləri doktoru, profesor, şair, ədəbiyyatşünas Vüqar Əhmədi sizə təqdim edim. Xoş gördük sizi. Digər qonağımız... Çox gözəl bir təqdimat etdi özünə. Ən baxımlı kanalın, ən baxımlı serialının, ən baxımlı aktrisası Fatma xanım. Xoş gördük sizi. Elmir Əkbəri hər kəs tanıyır. Xoş gördük Elmir bugün də. Digər qonağımız isə xalqın aşığı, Aşıq Ulduz. Siz də xoş gördük. Bəli, elə yaş kateqoriyalarından olan insanları dəvət etmişik ki bugün bura. Yəni, onların danışmağa haqqı olsun. Bəzən mənə söylüyürlər, bax, tutalım ki, hansısa bir verilişə filan kəs çıxmışdı, amma onun bu haqda danışmağa haqqı yox idi. Necə də o bu haqda danışabilirdi? Ona görə çalışıram ki, verilişdə danışmağa haqqı olan insanlar çıxsın və sözünü deyə bilsin. Sırada anonsumuzu bir daha izləyirik, daha sonra buradayıq. Əməkdar artist Səmaya Musayeva anasını heç vaxt bağışlamadı. Mənim yeganə həyatda məhv eləyən anamdır. Dünyasını dəyişən ana niyə son nəfəsində belə qızı tərəfindən bağışlanmadı? Yeganə bu dünyada anamı, öz doğum anamı bağışlamadı. Düzünü desək, Arif Quliyevin oğurluq faktını özə çıxartdı. Nə qədər pul verəcək ki, mən bundan ikisini ala biləm. O, hansı cavanlıq səhvini hələ də özünə bağışlaya bilmir. Məşhur bu yaşında belə hönkür-hönkür ağladı. Həmən bunu özümə bağışlaya bilmirəm. Az sonra... Bax belə, çox böyük bir uğurluq faktını üzə çıxartdı. Bu insan uğurluq edib, amma nəyi uğurluyub? Hansı yaş dövrünə təsadüf edib? Daha sonra necə olub? Bu insanın bağışlamadığı insan kimdir? Bu haqda danışacaq birazdan, özü öz dilindən. Dəyərli dostlar, ilk olaraq istəyərdim ki, sizin üçün, sizin təfəkkürünüzə uyğun olaraq bağışlamaq nədir? Necə olur bağışlamaq? Elmir, buyur. Mən istəyirəm ki, psixoloji baxımdan bağışlamağın iki hissəyə aid olduğunu açıqlayam ki, biri var formal, rəsmi bağışlamaq. Tutaq ki, kimsə kimdənsə inciyibdir, danışmır, soyuq əlaqələri var və belə deyək də, keçmiş münasibətlərini bərpa edirlər. Yenə əvvəlki kimi istiqanlı ünsiyyət qururlar. Bu birinci hissəsidir, bu bağışlamağın görsənən formasıdır. Bir də var ki, insan həqiqətən o ürəyinə, daxilinə toxunan,
hansısa bir addımı, hansısa bir hərəkəti, hansısa bir sözü, hansısa bir insanı ürəyində bağışlayır. Bax, hə, bu sözün həqiqi mənasında o çətin və həqiqi mənasında əsl bağışlamaq odur. O isə bağışlayan insandan asılı deyil. O, bağışlanılacaq insandan asılıdır ki, nəsə hadisə baş verməlidir. O, qarşı tərəf nəsə bir iş görməlidir ki, o ürəyindəki yanığı, ürəyindəki o sınıflı kin aradan qalsın. Çünki bu, insanın, belə deyim, yenə də iradi bir hərəkət deyil. Kimisə həqiqətən çox incidiblər, sındırıblarsa, o insan ürəyində bağışlamağı üçün onun öz əlində deyil. Qarşı tərəf gərək hansısa bir hərəkətə şərait yaratsın ki, o onu bağışlaya bilsin. Bugünkü gün düzdür. Biz həmişə deyirik ki, insan bağışlamalıdır. Bu dinlərdə də yazılıbdır ki, bağışlayan insan daha siz dediyiniz kimi xoşbəxt yaşayır, daha rahat yaşayır, daha açıq yaşayır. Amma bugünkü gün biz Azərbaycanda tamam başqa mənfi bir bağışlamaqla da rastlaşırıq. Əl-əl xüsusda məsələn tanınmış insanlar da bugün çıxırlar bir-birinə ağzından gələni, dişinin dibindən gələni deyirlər özlərinə, valideynlərinə, hamısına sabahsı gün öpüşürlər, görüşürlər və insan deyir ki, mənim kinim yoxdur, mən hamını bağışlayıram, vərəkləyirsiniz bunu ki, bu insan ilə həftə 8, mən 9 onunla qırırlar bir-birini, bununla qırırlar bir-birini, söyüşün, təhqirin, alçaltmağın biri 5 qəpik və sabahsı gün çıxır ki, o ürək genişliyi deyil, o ağıl dayazlığıdır artıq. Çünki insan demək, çünki bağışlayanda da baxır biz nəyi bağışlayırıq. Əgər elə bir təhqirlər var ki, elə bir sözlər var ki, onu bağışlayarkən insan özünün həmin təhqirə layiq olduğunu sübut eləmiş olur. Demək, sən buna layiq idin ki, bu sözü götürdün, bağışladın. Yenə deyirəm, bu təbii ümumi getmir. Ələl xüsus bugün cəmaatın gözü qabağında kimlərdir? Müğənnilərdir. Çıxıb bir-birinə o sözü deyirlər, amma yaddan çıxardılar ki, bəlkə də onun hansısa bir alçaq xislətindən cəmaatın xəbəri yox idi. Amma o, mayatnik kimi gedir, gəlir, bayraq kimi o tərəfə, bu tərəfə əsə-əsə, təhqir oluna-oluna, dalaşa-dalaşa, savaşa-savaşa, bağışlaya-bağışlaya, onun rəzilliyini, alçaqlığını artıq hamı bilir ki, demək bu insan təbiətində budur, qırışsın, bağış. Bu sözün həqiqi mənasında bağışlamaq demək deyil. Yəni o insanlara bunun aidiyyəti yoxdur. Bəli, o böyük mənada bağışlamağın bu, üzr istəyirəm, o əslində ona Azərbaycanca bir fərqli, amma biz maçalka deyirik də el dilində. Elə xasiyyətli adamlara onun aidiyyəti deyil. Razılaşma olar mı bu fikirlə? İstəyirəm sizi də mikrofonu götürür. Bəli, buyurun. Sizin təfəkkürünüz uyğun necədir? Mən Elmir Əkbər çox razıyam, çox düzdür, çox düzgün analiz verdi. Elə bir ki, elə bir ürəyimdən xəbər verdi. Yəni, mən nələr danışsaydım, sanki onları dedi, amma deyil, Allah da bağışlayandı. İnsanlar, biz danışıqlarımızda çox vaxt təksib edirik özümüzü. Deyirik, Allah da bağışlandı. Sonra da deyirik ki, bir nəsə, Allah bağışlayar, mən bağışlamayacağım. Ya deyirəm ki, mən bağışlayıram, amma Allah bağışlamayacağım. Buradan deyirsən ki, dinimizdə deyir, Allah bağışlayandı. Sonra deyir, mən bağışlayıram, bəs necə bəs? Görürsən, belə çoxlu təzadlar var. Amma Elmir Əkbər deyincə, sən əgər elə məsələlər, böyük bir təqqir varsa, orada özünü bağışlayırsansa, sən özünü ona layiq bilirsən. Baxır, dərəcəsi var da, sonra da ki, müğənnilər indi efirdədir, üzrədir deyə, biz onlar hallanır. Elə müəyyən sahəni adamları var ki, müğənnilərdən də sənət adamlarında pis nalayıb birbirinə sözlər deyirlər. İndi müəyyən kateqoriyanı adını çəkmirəm sabah. Sonra bir-birinə onlar da bağışlayırlar, onu qəbul edirlər nəyinsə xətrinə. Amma əsas müğənnilər üz qabağındadır. Amma yaxşı olar ki, belə bir-birini biabır eləməsinlər. Yəni, adi vətəndaşlar da artıq belə. Bəli, adi vətəndaşlar bu xalqın demirəm bütün müəyyən faizində var və bu region üzrə də var. Və də millinin etnik xüsusiyyətləri də var. Məsələn, həqiqəti deyək ki, türk xalqında bağışlamaq azdır. Yəni, bu etnogenesimizdən gələn bir məsələdir. Allah da bağışlayır. Yox, elə şeylər var ki, türklər onu bağışlayır. Məsələn, Azərbaycan xalqı ermənini necə bağışlaya bilər? Bu boyda bizə genosid ediblər, türkün soyqırımından tutmuş. İndi də Elmir deyən kimi, əsas ürəkdə bağışlamaqdır. Biz erməni ilə nəyisə xatirinə bağışlayarıq ki, gəlib sürənsinlər, dolandıraq onları, acdırıq. Amma onu necə bağışlaya bilərək? Məhz Allahdır. Allahın yerinə biz hökum verə bilmərik. Amma düşmənimizi Allah da bağışlamaz. İndi biz deyək ki, biz belə humanistik. Məsələn, mən türk xalqını, burada hamımız Azərbaycan türküyük. Biz bağışlayarıq Günayı, Elmiri, Aşıq Ulduzu, Fatma Xamici. İndi tutalım bir evdən uzaq yasım olub gəlməyib. Ev yox da, ola bilər işi olub. Nədən küsürəmişə? Toya gəlməyəndən küsmürük. Xeyrimizə şərik olmayanda, yasımıza, hüzürümüzə. Bir var bilibməyib, Bakıda olmayıb, bir də var bilə-bilə gəlməyibsə, onu da bağışlamırıq. Yəni səbəbə baxın. Bəli, mənim şəxsən yaxın qohumum var, mənim anamın yasında bilib gəlməyib, mən onu danışdırmaram.
Heç uşaqlarıma demişəm qəbrinin də üstümə gəlməsin. Mən görsəm bizim xalqın bu. Ölənlərimizə rəhmət. Mən bunu deyirəm. O mənim yasıma gəlməyib. Onun bütün nəslində mən orada qəbrə girmişəm. Bu necə bağışlama? Belə çıxır ki, onda mən şərəfsizəm. Mən aşağıyam. Xeyr, qürurumuz var axamımızın. Sonra da ki, elə söyüşlər, elə təhqirlər var ki, üzr istəyirəm tamaşaçılardan, burada oturanlardan da. Bir kişi ki, mənim tutalım valideynimi təhqir edibsə, mən onu bağışlayıram. Bundan böyük şərəfsizlik yoxdur. İnsan gör nə qədər elmi deyən ki, özümü ona layiq bilirsən ki, bağışlamağın da həddudu var. Xırda məsələlərdə Allah da bağışlayanda qurban olma. Allah bağışlayandan sonra biz niyə bağışlamaq? Bizdə rəhim hissi var insanlarda. Amma o sizin ürəyinizi narahat etmirmi? Bax, fikirləşirsiz, həmin o qohumunuzu üzbəüz görəndə mütləq hansısa bir mərasimlərdə ki, mən bunu bu qədər istəmişəm. Bu qədər uşaqdan biz qohum çox istəmişəm, doğma bilmişəm. Niyə bu belə bir canlı oldu? Niyə belə sifəti döndü? Yaxşılıqları itirdi. Narahat edir. Nə qədər desən vecmə almıram dildə. Özünü sındırmırsan, amma ürəkdə alırsan. Bilirsiniz, qarşısın mənim əzizim. Razıyam, özdə ona görə ki, həmin an insanın özünün o adama əvvəlki olan münasibətinə, hörmətinə, sevgisinə, bilirsiniz, heyfi gəlir. O adamı yandırır. Həmin adamın özü yox. Ki, yəni, ona... Mən belə onu konsepsiyanı təlqin eləmirəm ki, biz bağışlanmayaq. Allah da bağışlayanda insan səhvi olur. Mütləq bağışlamalıyıq, dostu da... Qonşunu da bəli. Bir çox məsələlərdə əgər böyük təhqir yoxdursa, namus qeyriyyət məsələsi yoxdursa, yəni təmiz danışaqda, yəni o tamaşası ilə gəlir, biz həmişə düz danışaqsa, bizə də səmimi olmaq lazımdır. Bəli. Allah da səhvsiz insan yoxdur, mən də gündə bir səhv bıraxıram o da, amma yaxın qardaş, qohum əqrəbə və yaxın dost var ki, onu çox istəyirsən, qardaş bilirsən, onu da bağışlamalısan, o da səni. Vüqar müəllim, amma bir şey var ki, bəlkə də dərinə getsə, o insanın bəlkə gəlməmə səbəbi olubdur. Bunu kənardan, bunu bilmək də çətin məsələdir. Hər halda o da öz keyfindən gəlməmək məsələsi olmayıb. Məsələn, mənim ölənlərimizə rəhmət, anam rəhmətə gedəndə mənim bir yaxın qohumum həmin gün özünə 67 yubiley edib. Aha. Amma anam böyüdüm onu. Yəni, atası nasıl şikəst olub, anam böyük. Yəni, belə yəni, adamlar da var. Mən istəyirəm ki, bir anonsumuzu izləyək, daha sonra digər qonaqlarımıza söz verəcəyik. Gəlsin anonsumuz bir daha. Əməkdar artist Səmaya Musayeva anasını heç vaxt bağışlamadı. Mənim yeganə həyatda məhv eləyən anamdır. Dünyasını dəyişən ana niyə son nəfəsində belə qızı tərəfindən bağışlanmadı? Yeganə bu dünyada anamı, öz doğum anamı bağışlamadı. Düzünü desək, Arif Quliyevin oğurluq faktını özə çıxartdı. Nə qədər pul verəcək ki, mən bundan ikisini ala biləm. O, hansı cavanlıq səhvini hələ də özünə bağışlaya bilmir. Məşhur bu yaşında belə hönkür-hönkür ağladı. Mən bunu özümə bağışlaya bilmirəm. Az sonra. Var mı xəttə tamaşaçımız? Aha, qoşmağa çalışırlar və bir daha buradan tamaşaçılara səslənirəm ki, 510-68-60 nömrəsinə zəng vura bilərsiniz. Amma yayın boyunca, dəyərli dostlar, yayından sonra bu nömrə aktiv deyil və xahiş edirəm ki, o nömrəyə yayından sonra zəng vurmayasın. Ulduz xanım, buyurun. Sizin sahədə də olur, yəni Elmir bayaqları söylədi, arada münasibətlərin pozulması, yəni insanları bir-birinə, məşhurların bir-birinə aşıqlarını tutalım ki, bir-birinə kəskin şəkildə cavablamaları və yaxud da ki, ittiham etmələri sizin sahədə də olur, düzdür? Yəni necə bağışlayırsınızmı, necə vəziyyətdən çıxırsınız? Söhbət təkcə bu sənət adamlarından getmir. Əgər yeri göyü yaradan Tanrımız bağışlayırsa, biz niyə bağışlamayaq? Amma həmkarlarım dedi ki, dildə bağışlayırsan, ürəkdə yox. Mən elə bir adamam ki, mənim ürəyimdə nə varsa o dilimdədir. Əgər bağışlayıramsa, ürəkdən bağışlayıram. Əgər bağışlamıramsa, bir baş özünə deyirəm ki, mən səni bağışlamıram. Yəni ki, bu insanlar fərqlidir, cürbəcür insanlar olduğuna görə, bu bağışlamalar da fərqlidir. Bilsiniz nəyə görə? Misal üçün, Ələsgər deyir ki, haq nəzərin Ələsgərdən kəsmədi, yar qəddinə yaraşanlar kəsmədi, mərdin qaydasıdır, bastı kəsmədi, namərd təfə dırnaq yara yetirər. Çünki mən bağışlamaq da özü bir mərdlikdir. Mənə elə gəlir ki, mən bunu həyat təcrübəmdən görürəm ki,
xəbis insanlar, xain insanlar bağışlamağı bacarmırlar. Bir dənə nəsə bir hadisə olan kimi onu bayraq eləyir əlində ömür boyu. Ona görə ki, özü xaindir. Səhvsiz həyatda insan yoxdur. Hər bir... Xanım, bax, Vüqar Əhməd kifayət qədər maraqlı bir faktı söylədi. Siz onun yerinə olsaydınız, bağışlayardınız mı həmin insanı? Bəlkə də bağışlamazdım. Amma üzünə də deyərdim ki, mən səni bağışlamağın da tərəzəsi var, üzr istəyirəm. Kütləvi qırğın törədibsə bir insan, terror. Bizim cənab prezident əff eləyə bilərdi. Dövlətin başçısı göydə, Allah yerdə, ondan başqa əff bağışlamaq amilisdə heç kimə səlahiyyət verilməyib. Bəli. O da əff bayramlarda verəndə dərəcəsi ilə verir. Bir adam terror kütləvi insan qırıbsa, o əffə düşmür. İndi xırda narkotikadır, ya nə bilim maşınla qəza keçiribsə, belə onun da dərəcəsi var. Görürsünüz ki, cənab prezident də bağışlayanda Elmir razısam mənə. Tamamilə razıyam. Yəni bəzən doğrudan da bağışlamaq mərdlikdən irəli gəlir, amma bəzən arsızlıqdan irəli gəlir. Orası da var. Fərqlidir. İnsanın ürəyindəki üzündə görünür, gözündə görünür. O insana baxanda bilirsən ki, o səni doğrudan bağışlaya bilər, yoxsa yox, özündə nəyə görə? Söhbətimiz davam edəcək. Sırada reklamlar. Daha sonra buradayıq. Gəlsin reklamlar. Və nəzərinizə çatdırmaq istəyirəm ki, bağışlamağı bacarırsınızmı? Bu da bizim bugünkü mövzumuz. Düşünürəm ki, deyəcək sözünüz var. Əgər sözünüz varsa 510-68-60-a zəng vurun və fikirlərinizi söyləyin. Mən indi istəyərdim ki, anonsumuzu bir daha izləyək, daha sonra xətti tamaşaçını qəbul edəcəyik. Əməkdar artist Səmaya Musayeva anasını heç vaxt bağışlamadı. Mənim yeganə həyatda məhv eləyən anamdır. Dünyasını dəyişən ana niyə son nəfəsində belə qızı tərəfindən bağışlanmadı? Yeganə bu dünyada anamı, öz doğma anamı bağışlamadı. Düzünü desək, Arif Quliyevin oğurluq faktını üzə çıxartdı. Nə qədər pul verəcək ki, mən bundan ikisini ala biləm. O, hansı cavanlıq səhvini hələ də özünə bağışlaya bilmir. Məşhur bu yaşında belə hönkür-hönkür ağladı. Mən bunu özümə bağışlaya bilmirəm. Az sonra... Az sonra izləyəcəksiniz. Xətti tamaşaçımız var, qəbul edək. Alo. Alo. Bəli, eşidirik sizi. Kimdən danışırıq? İlhamə xanımdan danışırıq. İlhamə xanım, neçə yaşınız var? 43. 43 yaşınız var. Bəli, 43 yaşım var. Bağışlamağı bacarırsınızmı? Yəqin ki, bacarıram, mən zəng eləmişəm. Elə bunu da sizlərdən soruşmaq istərdim. Daha doğrusu, orada oturan qonaqlarımızdan soruşmaq istərdim ki, yəni belə bir şey kimisə başına gəlsəydi, bağışlayardı mı? Hansı faktı? Qısaca olaraq söyləyin. Mən gənc yaşlarımda mənim üstümə şər atmışdılar. Bizim atmadiyimlərini itirmişəm. Yəni, o vaxtda anam da təzə rəhmətə getmişdi. Biz yaxın, nə bilim, ən əziz adamımın evindən üzü getmişdi. Bunu da mənim üstümə şər atmışdılar. Halbuki mənim heç ondan xəbərim yox idi. Heç görməmişdim də. Ancaq illər ki, həmin dəqiqədə mən biraz çox şokla düşdüm, çox biraz depresiya düşdüm. Ancaq vaxt keçdikdə mən bağışladım. Çünki mən aynı olaraq fikirləşdim ki, əgər bunu Allah bağışlayandırsa, ən böyük Allahımız bağışlayandırsa, yəni mən niyə bağışlamayam? Düzü, ailə qurduğum övlatlarım oldu, yoldaşım. Bunlara danışanda deyilər ki, yox, bizə belə bir şey olsaydı, biz bağışlamazdım. Aydındır, bəs üzüyü ortadan yox olandan sonra, müəyyən bir vaxtdan sonra ortaya çıxdı mı və yaxud da ki, tapıldı mı kim götürüb? Yox, yox, bax, inandırım ki, heç adamın üstünə də keçməli, heç hal-hazırda ondan yaxınlığım da var, xətirim də çoxdur, məndən çox-çox da böyükdür, ancaq elə bir şey olmuyor. Aydındır, amma siz bağışlamışsınızsa, bundan sonra niyə unutmamışsınız bu faktı? Əgər bağışlamışsınızsa, bəlkə ürəyinizdə bağışlamamışsınız? Elmir bayaq söylədiyi kimi. Bəlkə də bağışlamamışam, ancaq özümə çalışıram, gələ eləyəm ki, yəni onu bağışlayam. Onun mənə çox hörmətkarı olur hal-hazırda. Aydın, çox sağ olun, təşəkkür edirik. Bax, çox maraqlı bir sual verdi ki, studiyada əyləşən qonaqlara ki, siz mənim yerim olsaydınız, bağışlayardınız mı? Fatma xanım, bağışlayardınız mı? Mikrofonu unutmayın amma. İndi deməli, Vüqar müəllim, Ulduz xanım dedi ki,
Eğer doğrudan, yani ben de belə düşünürüm, eğer uca Tanrı günahları bağışlayırsa biz niye bağışlamayaq? Ama elə günahlar var ki, elə səhvlər var ki, elə insanlar elə pisliklər eləyirlər ki, vaxtı ilə, yani ki bu pisliklərdən mənə də olunubdur. Mən onu heç vaxtı bağışlaya bilmirəm. Düzdür, salam da verirəm, salam da alıram. Ama ürəyimdə elə şeylər var ki, mən onu keçə bilmirəm. Bir də ki, özüm-özümün səhvlərim var, onları bağışlaya bilmirəm. Yəni, müəyyən vaxtı elə oldu ki, mən bir adamın səhvlərini bağışladım. Ama axırda onun müəyyən bir səhv oldu, mən onu bağışlamadım. Qarşı tərəfdən ama indi həmin o insan? İndi mən fikirləşirəm ki, gərək mən o səhvi də bağışlayaydım. İndi mən özüm elədiyim səhvlərimi özüm-özümə bağışlaya bilmirəm. Mən bağışlaya bilmirəm. Bax, şeylər... o xanımın yerinə olsaydınız, bağışlayardınız mı? Yox, eğer üzerinizde tutalım, hanım kızıl ikibse, sizin yox, üstünüzde... hanımı da var, ne bileyim, yani kişi xeylada var, ama çok ben güzəşdə gedən bir adamım. Özünüzü tanıyabilmişsiniz, özünüzü ama tanıyırsınız. Bəli, özüm-özümü, məsələ, insan bağışlayabilmir. Mən özüm-özümü bağışlayabilmirəm, elədiyim elə səhvlərim var ki. Mən onu heç vaxt, hətta mən qəbrə gedəndə də o özümə elədiyim səhvləri. Çünki mən o qədər inanıram insanlara. İnanmışam, məsələ tutalım evimə kimlərisə qoymuşam, buraxmışam. Amma sonra görmüşəm ki, bu insan mənə qarşı çox belə, necə deyərlər, elə hərəkətlər eləyibdi ki, mən onu hiss eləməmişəm. Amma hiss eləyəndə də gec olubdu. Ona görə də özümü bağışlamıram ki, mən niyə kimlərəsə inanmışam, yəni bu səhvlərə yol vermişəm və bugün də özümü bağışlamıram. Çox şeylərə görə özüm-özümü danlayıram, özüm-özümü bağışlamıram. Amma bir söhbət də bayaq siz dediniz, yəni sənət adamları barəsində düzdür, mən qayıdıram o fikrə. Ki siz dediniz ki, oxuyanlar bir-birini məsələ çıxırlar, biabır eləyirlər. Aktrisalardan da var. Amma yox. Mən doğrudan, mən sənət adamlarında özümüzün, yəni aktrisalardan danışıram, aktyor. Bizdə yoxdur belə şey. Bizdə çox azdır. Mən çox sevinirəm ki, sənət adamları, yəni mən müğənnilərdən danışmıram. İnanmıram, aktyorlar, Fatma yox, hanım, bu məsələdə yoxdur, razı deyiləm. Yoxdur, inanın ki, efirdə biz, mən görməmişəm. Məsələ, bizim mən də aramızda narazılıqlar var, çox narazı. Mənim də umuf küslüyüm insanlar var. Mən heç vaxtı çıxıb onu efirdə, məsələ, demərəm ki, filan kəs mənə bunu elədi, filan. Yəni, mən az-az görəm. Aktrisalar belə həyatda düşmənçiliyə olur, rəqabət olur. Rəqabət olur. Amma ictimailəşdirmir. Bəli, ictimailəşdirmir. Çünki onlar aktyordur da, profesyonel. Bəli, doğrudan belədir. Siz deməzsiniz, amma o qədər üzdə olan bu dəqiqə abırdan, həyadan xəbəri olmayan. Müğənnilərdən gedir söhbət. Onlar da yığışsa, mənə belə gəlir ki, getmir, Fatma xanım, ümumiyyətlə abırı olmayan adamlar, tamaşaçılar da məni bağışlasın. Üzr istəyirəm, heç nədən çəkinmədən yalan da danışırlar, fırıldaq da eləyirlər, şərd atırlar. Amma bilirsiniz necədir? Bax, siz çox düz buyurursunuz. Mənə belə gəlir ki, müğənnilər də bu şeyləri yığışsaydılar, çox yaxşı olardılar. Amma ki, şəri bağışlamaq qeyri-mümkündür. Kimsə sənə şər atır. Necə onu bağışlayasın? Necə bağışlayasın? Düzdür, dildə bağışlasın. Elə belə deyirsən, etqa xatirinə deyirsən, onun ürəyini alırsan, hə yaxşı, amma bağışlamırsan. Bağışlanılmaz elə şeylər var ki, onu bağışlamaq qeyri-mümkündür. Fatma xanım, aktrisaların arasında elələri var ki, digər aktrisa səhnəyə çıxdığı zaman ondan qabaq onun paltarlarını kəsib doğrayıb. Belə faktlar var. Yəni, mən artıq uzun illərdir aktyorlarla da çalışıram, aktrisalarla da, müğənnilərlə. Yəni, aktrisalar heç də geri qalmır. Hətta saç yoldusuna çıxan teatrın qabağında aktrisalar olur. Onu mən görməmişəm. Mən şahidəm buna. Təkcə bu dövrdə yox, elə əvvəllər də olur. Bəlkə də əvvəllər daha təhlükəliydi, nəyin ki, indi. Amma olubsa da onu efirə çıxartmayıblar. O vaxt çıxarılmırdı, amma indi çıxarılır. Kim qoyardı, ay Fatma xanım? Bəli, o vaxt o vaxtı dövlət televiziyasına qoyardılar be ya. Xəttə tamaşaçımız var, onu qəbul edək. Alo. Alo. Bəli, eşidirik sizi. Salam xanım. Salam.
Mən özümlə nə qədər danışmaq istəyərdim. Adınız nədir? Yaşınız neçədir? Evdarsınızmı? Evdar xanımam, 30 yaşım var. Adım Hicrandır. Bəli, çox gözəl Hicran xanım. Hansı faktla rastlaşmışsınız? Xanım, mən xəyanətlə nə qədər bağışlamışam yoldaşıma. Ancaq özüm öz içində bunu qəbul edə bilmirəm. Amma bağışlamışsınız. Ancaq bağışlamışam, bəli. Demək ki, bağışlamamısınız. Düzdür, Elmir? Yəni, ürəyində əgər bağışlamamısınızsa... Bağışlamışam uşaqların xətirinə. Bəs bir evdə mi yaşayırsınız indi? Bəli, bəli. Uşaqların xətirinə bağışlamaq olar. Aha, bir evdə yaşayırsınız. Bəli. Bəs yəni, necə yola gedirsiniz? Əgər ürəyinizdəki o kin, o hirs, o əsəb, o gərginlik varsa... Uşaqlara bir evə vermirik. Ancaq öz içində insan onu qəbul edə bilmir, bağışlaya bilmir. Ancaq neyinsə xətirinə, kiminsə xətirinə keçirsən. Bəs həyat yoldaşınız bilirmi bağışlamamısınız ürək baxımından, qəlbən bağışlamamısınız? O elə bilir ki, bağışlamışam. Bəlkə də bunu hiss edir soyuq münasibətdən, bəlkə hər hansı bir hərəkətində hiss edir. Ancaq, nə biləm, bağışlamaq... Elmirə sözü var sizə, buyur. Yox, mən ümumiyyətlə demək istəyirəm ki, biri var bağışlamaq, biri var keçmək, biri var unutmaq. Hətta bəzən ürəkdən bağışlayanda da insan, amma nəsə xatirində qalır. Amma o xanımın danışdığı söhbət isə, əgər o keçibdirsə yoldaşına, ünsiyyətləri varsa, ailələri yaşayırsa, o bağışlamaq deyil ki. O sadəcə keçibdir, də nə eləmək olar? Biz uşaqların xətrinə, doğrudan da hamımızın əsas bir dənə, nədən də ki, balaların xətrinə. Bəli. Onlar bir 30 saniyə baxdım. Bəli, onlar. Təşəkkür edirik zənginizə görə. Bir dənə bu mövzuda dedi, elə cibimdə idi təsadüfən. Hərdən oldu haqsızlığa göz yumdum. Acı sözü, hər zəhəri mən utdum. Dinc oturub, şər böhtandan gen durdum. Balaların, balaların xətrinə. Vax var idi cəngavərdim qəhrəman. O dalovdum, qorxu bilməz bir insan. Dostlar deyir, gəl danışma sən Quran. Balaların, balaların xətrinə. Dərdi qəmi vücuduma yayıram. Gücüm yoxdur qəmi qəbdən ayıram. Yerdə qalan günlərimi sayıram. Balaların, balaların xətrinə. Əsli olmur dualarım dilimdən. Pislik gəlmir vallah mənim əlimdən. Möhlət istər ömrüm qəfil ölümdən. Balaların, balaların xətrinə. Qələmimlə mehir saldım zəhmətə. Hey çəkildim kədərimlə xəlbətə. Allah qıyma bəndən Vüqar Əhmədə. Balaların, balaların xətrinə. Çox sağ olun, təşəkkür edirik. Mən istəyirəm ki, Vəfaya tərəf yönəlim. Vəfa, ümumiyyətlə qəlbə necə insansan? Bağışlayansan yoxsa yox? Ümumiyyətlə, biz sənət insanlara, əvvəla hər vaxtınız xeyir olsun. Və güman eləyirəm ki, mən biraz gec qaldım tıxacılara görə və bunu mənə bağışlayarsınız. Biz bağışladıq, çünki adi xırda bir şeydir. Amma ki... Əsas aparıcı bağışlasın bizi. Amma ki, o ki qaldı, bayaq aktrisalardan da söhbət getdi. Mən sadəcə hələ ki dinləyirdim, qulaq asırdım. Biz aktyorlar, aktrisalar ümumiyyət çox emosional oluruq və emosional olmasaq müxtəlif obrazları canlandıra bilmərik və o bağışlamaq hissi bizim içimizdə olmasa hər bir insanı olduğu kimi də qəbul edə bilmərik ki, onu öz həzmimizdən keçirib və tamaşaçıya belə verək, qəbul etdirək. Həyatda hər zaman özümdən tez çıxan və sonda bağışlamağı bacaran insan olmuşam. Və çox yaxşı bu hissdir ki, bağışlamağı bacarmaq. Və onu deyim, aktrisalar, müğənnilər, üzdə olan insanlar, ümumiyyətlə bizim söz-söhbətimiz hər zaman gedir. Biz cəmiyyət üçün maraqlıq deyə bizim haqqımızda hər zaman danışırlar. Bizim qalma-qalımızı da böyüdürlər, evdə olan hər hansısa bir hadisəni də böyüdürlər. Bütün bunlar normal haldır. Biz xalqa maraqlıq deyə bizimlə maraqlanırlar, bizim həyatımızla maraqlanırlar. Amma gəlin başqa bir tərəfə götürək, başqa sahədə... Reklama çıxmalıyıq. Başqa sahədə yoxdur mu bu? Başqa sahədə də var. Bütün sahələrdə var. Biz demirik ki, yəni bütün sahələrdə yoxdur yalnız teatrda belə bir şey. Mən çox belə xoşuma gəlmədi bu söhbət ki, məhz aktrisaları burada çözəliyirik biz ki, nə saç yonduya çıxdılar, nə filan elədilər. Əgər mən aktrisayamsa, mən teatrda işləyirəmsə, mənim şəxsən gözümün qabağında 20 illik təcrübəmdə olmuyub ki, kimsə kimin paltarını kəssin və yaxud saçını yonsun. Mən bunu görməmişəm. Mən də görməmişəm. Amma biz şah
şahid olmuşuq. Araşdırmamız da olub. Hətta dünyasını dəyişən aktyorların belə bir aktyorun belə məzarına gelib digər aktyor onunla monoloq söyləyib. İndi mən yaşayıram amma sən ölmüsən deyə Vəfa. Bunları dana bilmərsiniz. Düzdür, bizim mövzumuz bu deyil. Mövzumuz bağışlamaqdır. Reklamları izləyək, daha sonra buradayıq. Dostlar, artıq dünəndən bəri bir anonsu izləyirsiniz. Yaşlı bir xanımın, Respublikanın əməkdar artisti Səmaya Musayevanın açıqlaması hədsiz dərəcədə çoxlarını təəccübləndirdi və heyrətləndirdi. Bir övladın fəryadı ana dünyasını dəyişəndən sonra belə ona qarşı hələ də hirsi, kini, qəzəbi soymayıb. Gəlin o sujeti izləyək. Nə idi ki, övlad bu qədər bu şəkildə üsyan qopardı? Daha sonra buradayıq. Səmaya Musayeva, Məhəmməd qızı. Çox kasıb idik biz. 3 dənə uşaq, 4 dənə. 3 oğlan, 1 qız anam tək saxlayırdı. 17 yaşıma çatdım, bu dedi ki, sənə bir kişi tapın verim, o kişi bizə baxsın. Ay, nə kişi, nə zat, ay, anadır, mən oxumaq istəyirəm, əl çəkmənim yaxamla. Ged işdə, mən də işləyirəm. Öz işləyirdi, mən də gedib işləyəcəm. İkimiz birləşək, qardaşlarımı saxlayaq böyüdə, köpəkdir qardaşlarım. Mən deyənə qulaq asmadı. Getdi o kişini, tapdı, gətirdi. Sizdən neçə yaş böyükdür? 10 yaş. Tapdı, gətirdi, saldı bizim evə. Zoruna döyüdü, zaksa göndərdi məni, anam. Mən deyəmişəm, ağzımı aça bilmirəm. Belə bil, tükümlər ağzımı, danışmıram. Zaksada bir yaşlı kişi oturmuşdu. Dedi, nətər, bu necə olur, bu nətər zaksa gəlməkdir. Ondan sənə arvad olmayacaq, səndən donar. Çünki o sənin tayındır. Bilmirəm, necə eləyirsən bunu? Amma sən nahaq iş görürsən. O sənin tayındır. Evlənirsən, ged özünə bab adam al, özünə tay adam al. Nəsə zaksı kəsti, verdi kağızımızı əlimizə. Mehman oldu, mən ağır yatırdım, çox ağır xəstələnmişdim. Nədə? Elə o uşaq olmaqda, ölümlə əlbəyaxada idim, qanım zəhərlənmişdi. Mənim pulum zadım yoxdur, dedi. Gedi, özün bax, özün nə iynə lazımdır, dərman lazımdır elə, mənim pulum da yoxdur, vaxtım da yoxdur. Nəyə bilərdim ki mən? Mənim məhv elədi bu ana. Məhv elədi, mənim günahım, mənə deyirdi, mən danışırdım, deyirdi, sənə Allah yazıb taliyin, nə istəyirsən mənlə? Deyirdim, Allah yazıb sənə əlindən eləyib Allah bunu və sən eləməyədi, sən dözəydin, sənə yalvarırdım ki, mən oxumaq istəyirəm, işləyək, ikimiz də işləyək, uşaqları saxlayaq, qoymadın məni sən, dözmədi, dedim, acılığa da dözək, susuzluğa da dözək, hər şeyə dözək, ana, mən dözürəm, sən də döz. Gəl məni, o kişini gətirmə bu evə, o kişi kimdir, mən kim, o kim, aşı mən onun üzünə baxa bilmirəm. Mən məhv elədi həyatımı, o kişini evə gətirməklə. Mənim çox arzularım var idi. Dedim, işləyərəm, oxuyaram. İnstitutda mən 25 yaşında girdim. Tez girərdim, tez qutarardım, hər şeyi tez eləyərdim, vaxtında eləyərdim. Ondan rədd elədim, onu özümdən sonra mən İnstitutda girdim. Hazırlaşdım, oxudum, gecəmi gündüzə qatdım. Yeganə bu dünyada anamı, öz doğum anamı bağışlamadım. Axırıncı söz var idi, fikir var idi. Yeganə anamı bağışlamadım dedi. Barışma olar mı bu fikirlə? Birincisi, kimdir, sənətim? Səmaya xanım, musiqili komediya teatrının aktrisasıdır, Respublikanın əməkdar artistidir. Yəni, aktrisadır. Bəli, bəli. İlk dəfə də görürüm, yəni, üzülürsən. Bəli. Birincisi, dünyasını dəyişmiş anaya qarşı bu nə danışıqdır? Bundan cavanlar nə ibrət götürəcək? 10 yaş elə fərqdir, istəyir Avropalıda, Xristiyanda belə böyük fərqdir. Özü keyfindən ailə qurub ələ gedib, indi mərhum ananı lənətləyir. Çox özü səmimi dördü xanım, səmimi dördü onu danışıqı. Mən qətiyyənə isə aktrisa kimi də bu yarada bilmədi. Əslində elə yaradmalıdır, biz kədərlənməlidir. Dünyasını dəyişmiş, biz analara hörmət edirik, anaya... Anaya biz səcdəcək, qibiləcək kimi var. Bu nə danışıqdır? Anamı bağışlamıram. Özü də indi qoca vaxtı. Mən çox narazı qaldım o xanımın və ona mənim yazdığım zadım da gəlmir. Və bir şey söyləyim ki, bu xanım baxmayaraq ki, ürəyində anasını anamı bağışlamadım deyir. Amma ən son gün nə qədər anasına baxıb, xidmət edib, dünyasını dəyişənə qədər xidmət edib. Amma ürəyindəki...
o kini nifrəti, yəni unutmayıb. Amma mən deyim ki, çox sağ olsun ki, o xanım yaxşı ki dedi bunu ki, bu fikrini dedi ki, özünə görə yox, siz demiş ki, onsuz da onun anası haqq dünyasındadır. Amma indi bugünkü gün evlatlarını bədbəxt eləyən o qədər analar var, o qədər atalar var. Onlara bir örnək olsun ki, sabahsı gün onların evlatları da bax beləcə onları lənətləyəcəkdir. Məgər indi azdır, baxın gəlirlər verilişlərə, uşaqlarını zibilliyə atanlar, uşağını pulla satmaq istəyənlər, uşağını o qədər uşaqlar... Emir bəy, o başqa məsələdir axı, bu hələ gedib özlə deyirsiniz, danışmadım, ağzımı tikdilər, niyə danışmadın? İstəməsə gedməyək. Yox, dedirsiniz, sakit dayandım. Amma nə olursa olsun, ananı bağışlamaq, yəni övladın borcudur. Amma sonunda anayı razı edin, mən razı görürəm. Ay Fatma xan, necə vermirlər? Elə verirlər, bal kimi verirlər. Zorla verirlər, valla zorla verirlər. Çox zorla verirlər. O bağışlasa da, Günay qurban sənə, o bağışlasa da, bağışlamasa da, Allah onu çoxdan bağışlayıb. Niyə? Ona görə ki, bu evladının qeydinə qalıb, evladının gələcəyini fikirləşib. Onu Yo, Allahın evlad da onun qeydinə qalıb, evlad onun qocalığında baxıbdır. Evlad da qalıb, o da qalıb, bəli. Valla indi mən bir söz deyim. Bir fikir söylə, dedi ki, anam dedi ki, ailə qur ki, o adam bizə də baxsın. Yəni uşaqları, qadının uşaqları balaca körpü uşaqlarıymış. Yəni fikirləşib ki, bu ünlü Allah, bəli, bəlkə ailə baxsın. İndi anaya qarşı ölmüş adama... Ana müqəddəsdir. Ana müqəddəsdir, elə danışmağa düzgün olur. Ana nə olur olsun, kim olur olsun, lap hətta küçədə dilənən bir dilənçi olsun. Ana kim olursa evlat olsun, ne kar edir ki ananı bağışlamasın. Ananı bağışlamaq lazımdır. Ne olur olsun. Lap ərə də ver, ne olur valla. Ona bilmək olmaz ya, ananın günahı var. Bunun nöqteyi nəzərində. Bəlkə də ana düz eləyib belə. Vüqar mənim bəlkə də bu özü istəyib gedib belə. Vüqar mənim... Bəli. Amma hanım elə söz söyləmədi. Yəni dedi ki, 25 yaşımda insta daxil oldum deyir. Amma daha əvvəl bunu həyata keçirə bilərdim. Amma bir məsələ var ki, biz insanlar qüsuru həmişə başqalarında, günahı həmişə başqalarında. Günay xanım, Günay xanım. Mən, öz günahlarımı özümə bağışladım. Bilirsiniz necədir? Səmayə xanım dərddən bəlkə də o qədər onun içində bir böyük bir problemi, böyük bir dəyincisi, böyük bir dərdi var ki, o bəlkə də o bilirsiniz özündən asılı deyil o dediyi sözlər. Çünki şəhid anasıdır, söyləyir ki. Şəhid anasıdır. Səmayə xanım dərdli bir xanımdır. Niyə demiş şəhid anasıdır? Mən bütün sözlərimi geri götürürəm. Bəli, şəhid anasıdır. Baş əyləm qarşısında. Bir də ki, onun özünə görə də musiqili teatrda onun özünün öz sənət yolu olubdur. Özünün iş olub, özünün rolları olubdur. Amma ola bilər ki, onun o qədər ürəyində böyük bir dərdi var ki, o dərdi içində artıq daşıya bilmir. Mən kövrəldim. O dərdi daşıya bilmədiyi üçün kimlərdəsə günah axtarır, kimlərdəsə... Ölüşür də, partiyin içərisində. O özü də anadır axı. Hə, bəli. Ona görə, ona görə onu bağışlamaq lazımdır. Onu bağışlamaq şəhid anası olduğuna görə çox pis oldu. Onu bağışlamaq lazımdır. Mən özümə bağışlamıram artıq. Bağışlamaq lazımdır. Bəli. Mən belə danışmazdım. Yox, siz bilmədiniz ki. Amma anadır da, ananı mənə belə gəldi ki, Səmayə xanım özü də bəlkə də özünün günahını bağışlaya bilmir. Mənim kimi. Amma ki, ananı bağışlamaq lazımdır. Nə olursa olsun, o anadır. Amma mən bir şey demək istəyirəm ki, bir bölgələrimizin birində ana 14 yaşında qız uşağını, ana və ata, yəni təkcə ana deməyək də, haradasa 56 yaşında Rusiyada alverlə məşğul olan bir kişiyə dırnaq arasında güya verirlər. Amma kişi heç toya da gəlmir, kişinin heç üzündə görməyiblər. Bir dənə onların gördükləri həmin o bölgədə kişinin iki sarayıdır, imarətidir. Görüblər, qızını 14 yaşında qızı ona verir. Eyni bayaq, bayaq Səmayə xanımın bəli, dediyi söz. Bəli, bilirsiniz, Səmayə xanım yəni demək istəyir ki, onu həm günahlandırırıq, həm günahlandırmırıq. Yəni, mən şəxsən onu həm də günahlandırmaq istəmirəm. Niyə? Çünki o demək istəyir ki, yəni, ola bilsin ki, mənim anam vaxtında məni məcbur eləməsəydi kasıbçılığa görə, o kişiyə getməsəydim, bəlkə də mən özümə başqa bir ailə qurardım. Daha layiqli bir insanın ailəsi olurdu. İstədiyim kimi özüm yaşayardım, istədiyim kimi mənim də əhatəmdə bəlkə də üç... Özünü sevdiyi var
varmış deyə bilmir babasına. Yox, onu deyə bilmərəm, amma ola bilərdi ki, onun da evladları olardı. Yəni, amma Fatma xanım, onun böyük itkisi var, mən, onun dərdi böyükdür. Düzdür, mən dediyim nümunəni təsadüfən bildik və onu ictimailəşdirdik, dövlət orqanlarına müraciət elədik. Getdilər, təbii ki, bu izdivacın qabağını aldılar, çünki bu qeyri-qanuni idi. Və sonda jurnalistlər soruşurdular o qızın anasından ki, yəni gəldilər, onunla iş oldu, sosial işçilər danışdılar, izah elədilər ki, sizin qızınız hara, o kişi hara, 10 ildən sonra o kişi həyatda heç bir şeyə qadir olmayacaq, yəni qızınızın üçün lazım olan fiziyoloji heç bir qabiliyyəti qalmayacaq. Axırda o qadının son sözü o oldu ki, gedəndə qonşular qızı o villaya keçəcəkdi, qonşular paxıllığına gedib yəqin polisə saxlar bizi. Bəs o ana müqəddəsdirmi? Təbii ki, əgər biz elə qadına... O neynirəm o qızıl teştisi içində qalmışsınız? Yox, biz o qadına... Xeyr, biz o qadına müqəddəs deyərkən, biz o evladı uğrunda saçını ağardan, o əziyyətlə əli qabar verib evladını böyüdən qadınları təhqir eləmiş oluruq. Biz o analar müqəddəs deyək, elələri yox. O gündə çıxıb uşağını zibilliyə atanlar o müqəddəs deyil. Bəli. Bəlkə ananı da başa düşmək olar. Ulduz xanım, bəlkə ananı da başa düşmək olar. Yanında qızı tək başına ailəyə baxır. Bəlkə yanında körpə uşaqları var, qardaşları var. Onları saxlamaq istəyib. Amma baxıb ki, bəlkə baxa bilmir deyə qızını çıxış yolu. Qızını qurban verməlidir. İndi uşaqlar, mən üzr istəyirəm. İndi evladın ata analara mən yaxşı baxmıram. Çünki o vaxt Sovetlər devrində Səmaya xanım, yəni o devrdən danışır, dolanmaq çox çətin idi, çox qeyri-mümkün idi. Hətta paltar tapırdıq biz əynimizə geyməyə. Çox kasıb yaşayırdıq. Yəni mən özümdən də danışıram. Yəni məcbur idin ki, nə edəsən, harda işləyəsən. Yəni ana da işləyirdi, bir evdə ata da işləyirdi, sən də işləyirdin. 5 nəfər bir evdə gərək işləyəydin ki, o evə pul gətirəydin, dolanıydın. Maşallah, bir nəfər işləyib bütün ailə dolanır. Amma şükürlər olsun, həqiqi çox gözəl bir zamanda, devranda yaşayırıq. Yəni iş boldu. Yəni uşağı niyə atırsan, apar qoy dövlət müəssisəsinə, bağçıya, get işdə. Arif müəllim dedən bir uşağı... şey söylədi, Arif Quliyev. Mən söylədim ki, sabah kimi özümüz belədir. Dedi ki, mən özündən də savayı uşaqlarını kimsəsiz kimsəsizlər evinə atan anaları bağışlamıram. Ana da öz körpəsini atarmı? Sabah o uşaq böyüyüb ananı bağışlamalıdırmı? Yəni böyüyəndən sonra, artıq ayağı yer tutandan sonra. Amma belə insanlar da var ki, bağışlayırlar. Bəli, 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 o baxımdan. Amma mənə elə gəlir ki, insan bağışlamalıdır hər nə olursa olsun. Mənə belə gəlir ki, bütün səhvlər o insanın öz ayağına yazılır. Günay xanım, əgər Arif Quliyev həqiqətən bugün öz atasın, anasın, doğmaların tapsa, mən inanıram ki, diz çökər, onları bağışlayar. Arifin ürəyi o cür ürəkdir. Məyər az olubmu? Çox yumuşaq ürəyi var. Valideynini bağışlayan adamlar az olubmu? Günün bugünkü günü də verilişlərimizə baxırıq, sosial layihələrimizə. O qədər övladlar var ki, valideynini bağışlayır. 90% uşaqlar bağışlayır. Bəli, bağışlayır. Çünki ana elə müqəddəsdir ki, mümkün deyil, bağışlayır. Bəli, ana, yəni nə olursa olsun, hansı tərəfə çevirsən bilə, ana elə insan elə bir məfhumdur ki, onu mütləq bağışlamaq lazımdır. Amma mən bir şey də deyim ki, biz yenə onun üstünə qayıdıram ki, həmişə verilir. İşlərdə deyirəm, biz bioloji varlıq və təbiəti aldatmaq mümkün deyil, təbiətin qanunlarına zidd getmək mümkün deyil. İnsanın başqa insanları da bağışlamaya bilər, amma təbiətən insanda belə bir hiss var ki, əgər doğrudan da ciddi bir səhv addım olubdursa, insanın həyatda bağışlaya bilməyəcəyi birinci növbədə varlıqlar onun valideynləridir. İnsan həyatda, bəlkə ondan irəli gəlir ki, o deyir, uman yerdən küsərlər. Bəlkə də başqa insanlardan insan o qədər də çox şey ummur, gözləmir deyə, amma təbiətə öz də ələl xüsusda qızlar analarını, oğlanlar atalarını və belə də bir məsələ var ki, ən həyatda çətin bağışlanılan varlıq, yenə deyirəm ki, söhbət xırda nədənsə getmir. Bəzən adam oturur, deyir ki, kəş valideynim sağlam olardı, məni basıb döyər. O mənim üçün xoş olardı. Emir bəy, biz bayaqdan danışırıq valideynlərə günahsa. Bəs övladların şərəfsizliyi valideynlərə də ondan danışmırıq. Axı o övladı da şərəfsiz böyüdən həmin valideyindir. İnsan necə özü yetişdirir? Xeyr, böyüdür, naxələf çıxır, çəkir kiməsə, qan yaddaşı var, genələ. Amma nə olursa olsun, valideyn öz övladını bağışlayır. Övlad nə səhv etsə belə, valideyn öz övladını bağışlayır. Valideyn, valideyn bağışlayır. Xətti tamaşaçımız var, qəbul edək. Alo. Çox maraqlı fenomendir, valideyn bağışlayır, amma alo, bəli, eşidirik sizi. Salam, əleyküm. Salam, xoş gördük. Adınızı öyrənək. Ulduz. Ulduz xanım. Bizim bir ulduzumuz var burada. Salamlayıram hanınızı. Bəli. Çox gözəl mövzə vurğulamışsınız da.
Mən də öz fikrimi bildirmək istədim. Mənim də həyatımda elə bir insan var ki, mən də onu bağışlamıram. Bağışlamırsınız? Bağışlamaram da heç vaxtı. Kimi bağışlamarsınız məsələn? Kızımı. Qızınızı bağışlamarsınız. Evet. Niyə? Yəni, çox, bilirsiniz, ömür bu neçə il ərzində olan bir hadisədir. Yəni, qısa bir danışım da sizə. Bəli, amma ilk öncə yaşınızı söyləyin. Mənim 49 yaşım var. 49, amma elə bildim ki, 18 yaşınız var. Yəni, səsiniz o qədər təsir bağışlayır. Bəli, buyurun. Yəni, qızım ən əvvəl etdiyi səhv onun qoşulub qaçmağı oldu. Ondan sonra ailə qurdu. Neçə il uşağı olmadı. Mən qısa danışıram da. Bəli, bəli. Etirə görə. Ondan sonra bəzi aramızda bizə kobudluqlar oldu onun tərəfindən. Mən oğlan tərəfindən. Bağışladım, yəni eybi yox, uşaqdır. Tədricən düzələr, başa düşər. Neçə ildən sonra evladı oldu. Dedim, bundan sonra da elə bir şey ola bilməz ki, o başa düşməsin, anlamasın. Bəli. Hər halda o da valideyn olacaq. Nəysə, ana da oldu. Amma yenə başa sala bilmədim mən onu həyatı. Qızınız indi hazırda evlidir mi? Həmin o bəyin evindədir mi? Ev sizdədir mi? Qızınız haradadır indi? Yox, o qızı gətirdim, yanımda qaldı. Neçə il saxladım, uşağımı böyütdüm. Ayrılmışdı mı? Hə, ayrılmışdılar. Ayrıldılar. Bəs indi yanınızdadır, yoxsa haradadır? Yox, yanımda deyil. Barışıblar? Yox. Amma biraz qaranlıq qaldı. Yanınızda deyil, ayrı mı yaşayır, yoxsa başqası ilə mi ailə qurdu? Yox, başqası ilə deyil. Yox, özü ayrı yaşayır, uşağını da saxlayır. Yəni, mənim onunla heç bir əlaqəm də yoxdur. Onda qanım, mən başa düşə bilirəm. Demək, qızınızın qaçmağına, qoşulub qaçmağına görə küsməyib də valideyn. Çünki qoşulub qaçıb... Yox, yox. Yəni ki, o bizim, necə demək, milliyyətimizdə elə bir şeydir. O adi haldır mənim üçün. Amma ondan sonra onun etdiyi o səhvlər mənim üçün çox qəbul edilməzdir. İndi biz bilmirik ki, o nə səhvdir. Biz bilmirik ki, nə səhvdir. Elmir düz deyir. Amma xanım, bir şey söyləyir ki... Səhvi bilmirik, ona qiymət verə bilməli. Bəli, səhvi bilməsək söylə bilməli. Amma nə qədər vaxtı qızınızı görmürsünüz? 3 ilə yaxındır. 3 ilə yaxındır. Heç ürəyinizdən onu görmək keçmir mi? Yox, yox, yox. Nəvənizi də mi görmürsünüz? Yox. Amma sizdə də yəni... Yox, ola bilməz seçməsin, özünü sındırmır. Amma ürək var, 3 il... Ürəkdən keçir, istəyərəm görüm, amma... Gördünüz, etiraf elədi. Hə, amma pis... Amma belə ümumilikdə götürəndə yox. Amma o mənfi qürur... Təbirdən görüb o ürəyimi yaralayacaqsa, heç görməyəm daha yaxşı. Amma o mənfi qürur sizə bərkə mani olur. Bax, qızınızın ailəsi də yoxdur, bir evladdır, iki ağız saxlamaq bu dəqiqə tək qadın üçün çox çətindir. Siz də ondan üz döndərmisiniz. Axı, bəzən biz evladları, ələlxüsus qız evladlarını, bax, nə atanda küçəyə... Onun... Bəs necə atırlar, xanım? 3 ildir görmürsünüz. Mən onu atmamışam, uzaqlaşdırmamışam da. O özü... Çıxıb gedib evdən. Bəlkə o həddə çatdırmısınız o özü çıxıb gedib? Yox, mən onunla heç nə istəməmişəm. Bəs siz fikirləşmirsiniz, o qızınız hansı yolla pul qazanır? O qızınız öz evladına hansı yolla pul qazanıb saxlayır? O düz deyir, bəzən evladlar çox üzü dönük çıxırlar. Eybi yox, üstdən keçəcək 1 il, 5 il, axır onu bağışlayacaq, o mümkün deyil. Ay Ulduz xanım, 5 ildən sonra o qızın elə ola bilər, başına hadisə gələ bilər ki, 5 ildən sonra heç bu xanımın onu bağışlamağına ehtiyac da qalmaz. Ona görə xanım, ehtiyatda olun. Yəni, oğlan olsaydı deyərdim, bari dərd yaradan, bu sizin qızınızdır. Bəsdə gəl, vaxt gələ bilər ki, Fatma xanım söylədi, siz özünüzü bağışlamarsınız ki, niyə bu qədər illər, qızımı özümdən ayrı salmışam. Bağışlamışam. Mənim ətrafımda olan qohumlarım da deyir ki, sənin o qədər bu vaxtlarda, bu müddətdə onu bağışladığı şəxsən nə biz, nə də bizim valideynimiz bizə bağışlamazdı. Onlara fikir verməyin, ay xanım. Onlar özləri deyir elə. Bilmək olmaz, onların öz evladı olsaydı, bəlkə laf çox bağışlayardı. Və reklama çıxmaq məcburiyyətindəyik. Xanım, ət dırnaqdan ayrılarmı? Ət dırnaqdan ayrılmaz. Zamanla özünüzü aldatmayın, öz qızınızla barışın. Düzdür, siz yaşlı məndən böyüksünüz, amma kənardan baxan üçüncü şəxs daha aydın şəkildə xarakterizə eləyə bilir vəziyyəti. Məncə, özünüzü aldatmayın, ət dırnaqdan ayrılmaz. Sonra həlbəttə ki, peşman olacaqsınız. 3 il az vaxt deyil axı, bir igidin ömrüdür. Sırada reklamlar, daha sonra buradayıq.
Ve söyleyeyim ki, Elmir buyur sizin var. Ben yine de o hanımın danıştığı əhvalatı hiç unuda bilmirik. Bəli. Bir şey deyim. Reklam yenə boyunca da... müzakirələr devam etdi. Bəli, təbii ki, belki de bizim bir şəxs olarak şəxsi heç kimə məsləhət verməyə belki de ihtiyarımız yoxdur. Psixoterapiyadan azından buna izin yoxdur. Amma ümumi bir qanunu deyim ki, biz Azərbaycanlıyıq və bizim de özümüzün mental qaydalarımız var. Qızın elə ağılsız bildiyimizə, üzr istəyirəm bu sözə görə, dəli bildiyimizə, səhv yolda olan bildiyimizə sahib çıxmaq lazımdır. Ağıllı zaten onsuz da öz həyatını elə quracaqdır ki, o heç problemsiz yaşayacaq. Eğer kızınızın dürüstlüyünə, kızınızın ağlına şübhəniz varsa valideynler, onda elə heləsinə birinci növbədə sahib çıxmaq lazımdır. Çünki kız axı bizim mentalitetdə insanın yaralı yeridir. Oğlan bir təhər nə sözünə gün ağlayacaqdır. Amma kız sabahsı gün insanın üzünü aşağı salan, başını aşağı salacaq bir insan. Və kızı daha çox evdə qayğı göstərirlər Elmir. Çünki elə küçük olandan mən eşitmişəm dəfələrlə, şahid olmuşam ki valideyn deyir ki buna daha yaxşısı olsun. Bu onsuz da sabah bilmirik kimin qapısına düşəcək, başına nə iş gələcək. Oğul bilirik ki bizim evimizə gətirəcək, amma qız kiminsə evində gələcək, həmin o ailəyə düşəcək. Bilmirik axı başına nə iş gələcək. Ona görə qızı daha çox oğlanları da möhkəm qorumaq lazımdır. Bəli. Elə oğlanları çox qorumaq. Oğlanları çox qorumaq lazımdır. O Elmir bəy dedi mental bizdə Azərbaycanda qızları qoruyuruq. Namus, qiriyyət, ailə tərbiyəsi yüksək dərəcədə oğlanı bırakıp başlı başına. Xeyir, beraber olmalı. Necə ki Allah Teala beraber hüquq verib oğlana qıza. Bəli. Oğlanı da qorumaq lazımdır. Da özünüz bilirsiniz ki, bilirəm nəyi demək istəyirəm. Mən o xanıma məsləhət görürəm ki, həm qızını, həm də nəvəsi var onun. Necə o nəvədən 5-cə gün ayrı durmaq olar? Mən ona məsləhət görürəm ki, təcili geçsin. Kameraya bak. Təcili geçsin, o kızını da, nəvəsini də bassın bağrına, barışsın bəsələ. Barışsınlar da, balası bundan deyil. Bundan gözəl ne ola bilər? Mənə deyilə gəlir ki... 3 il vaxt geçir, bəlkə o kızı da pişman olur. Mənə gəlsə olar, barışsa gözəl olur. Mənə deyilə gəlir ki, nə ana baladan inciyə bilər, nə bala anadan inciyə bilər. O qədər bir-birinə bağlıdır ki, ana ilə bala münasibəti. İstər oğlan olsun, istər qız. Burada mən qəbul eləyə bilmirəm bu faktı ki, anamdan incirim ya. Qız da gəlsin bir anasına bir. Təbii ki, yəqin ki, biz bilmirik onlarda necə problem olub, nə problem olub. Hər halda evin böyüyü anadır. Evin böyüyü anadır, ana öz böyüklüyünü göstərsin, gətirsin balasının yanına və başa salsın. Öz ata da yoxdur axı. Bəli, mən istəyərdim ki, sırada sujetimiz var. Bugün verilişi başlayandan bəri bir sujetin anonsunu verdik. Arif Quliyevin, o aktiv ordu. Ama onun bir hayat hikayesi var değerli dostlar. Axı, o da insandı. Göz yaşlarını gördüğümüz zaman inanın çok kövrəldi. Hayat onu da aslına çekmedi. Hayat onu da az yıxıb, az ayağa durguzmadı. Gəlin baxaq görək hansı hadisə onu bu yaşına, bu yaşında belə hönkür hönkür ağlamağa vadar etdi. Daha sonra buradayıq. Respublikanın xalq artisti Arif Quliyev. Elbette her bir insanın hayatında elə hallar olur ki, onlar ya özünü bağışlamır ya da kimisə bağışlamır. Bu isə benim sırf özümə aiddir. Bir günleri 1976-cı ildə 23-24 yaşım İncəsənət Universitetində oxuyurdum. O vaxt İncəsənət İnstitutu yataqxanada qalırdım. Oturmuşdum bir gün, televizora baxırdım, akşam saat 7-8 radələr olardı. Düzü desəm, heç yeməyə də çörəyim yox idi. Bir də gördüm ki, dənizi göstərirlər və dənizdə balıqçılar balıq tuturlar. Başladım fikirləşməyə, mən balığı necə əldə edə bilərəm? Nə pulum var, nə elə imkanım var. Səhərdən də heç nə yeməmişəm. Mən bunu heç vaxt həyəcansız danışa bilmirəm. Fikirləşdim ki, axşam çağıdır,
gedim vağzala. Vağzalda poiz gelende şey, bir iki adamın çamadanlarına kömeyleyim. Ne verseler ona bir, ya balık alım ya çöreği alım. Ya samaldan ben pay piyada geldim 28 ile yine vağzala. Pencerem de yok idi. Soyuq da vırırdı, külək əsirdi. 11'e 10 dəqiqə qaldı. Eylan elədilər ki, Gəncədən poiz gəlir. Yandım peronda. Baxdım neyim? Yandım 6. vagonun qabağında. İki nəfər gəldi, mənə itələdilər o tərəfə. Bu vagon bizimdir. Və bunlara dedim ki, sizi 10. vagon yanında kimsə çağırır, kışkırır ki, adam lazımdır. Siz gedin ora, bu mənim qismətim, mən burada onun. Mən də yıxılmışdım. Nəsə yazıqlar gəldi, getdilər. Və mən yandım, gördüm, bir arvat çıxdı, kök bir arvat. Dedi ki, oğlum kömək eləyə bilərsən mi? Ağır iki yeşiyi verdi, dedi, hələ çoxdur. Bunlar iki apar o şüşə magazin yanına yığ. Mən də baxıram. Heç kəs aparmaz. İkisini apardım, qoydum, qaça-qaça gəldim. İkinci iki dənəni apardım. Yerə qoyanda biri partladı. Yeşiyin biri partladı, gördüm ki, balığın quyruqlarını gördüm. Bir armada baxdım, bir balığa baxdım ki, mən bu nə verəcək ki, nə qədər pul verəcək ki, mən bundan ikisini ala bilim. Təbii ki, mən uğurluq elədim. Gətirdim, piyada oradan yasamala gəldim. Gecə saat 2-yə çatdım, heç içini təmizləmədim, pişaq yox idi. Üstünü təmizləmədim, köhnə bir qazan tapdım, orada qaynatdım ikisini. Aralayıb tövb-tövb elə yedim. Və mən bunu özümə bağışlaya bilmirəm. Və etdiyim hərəkət məni, yəni, peşman olduğumu sübut edir. Oğurluq oğurluqdur. Oğurluğun məncə balacası böyüyü olmur. Çox köyləyirdi oradan da hamımız burada. Arif mən böyük aktordu, xalqın sevimlisidir. Gör nə qədər halal adamdır ki, iki balığı özünə bağlayacaq. Ama milyonlar yiyir, milyonlar oğurluyur, rüşvətlər alır. Gör onu heç elə də halal, elə həzmir abidir. Bu iki balığı bağışlamır. Bunun bu çox köyləyirsək də, bu sonda etirafında da bir komizm var. İki balıq nədir ki, yaxşı eləmiş, halal qoşulmuş. Əslində o balıq yiyəsi çox böyük savaba batıb. Azın yetimin qarnı doyub. Ac, ürəyi istəyən bir adamın qarnı doyurmaq nə deməkdir? Arif düz deyir, halallıq olmalıdır. Yox, onun təmizliyindən irəli gəlir, saflığından irəli gəlir. Gedib evdə sahib görübdür ki, beş balıqmış. Yox, Arif Quliyevin saflığından irəli gəlir. İşdən olmasın ikisi, sonra nə olar? Məsələ, insan özünü bağışlaya bilmir. Yəni, insan öz səhvini bağışlaya bilmir. Aradan illər keçib. Yəni, söhbət burada balıq, ya nəsə oldu, yəni, tutalım ki, çörək uğurladılar. Sonra təhsilini üçün deyir ki, Arif, mən bu cəmaatın evin yararına qədər qızını götürür. İnsan öz-özünü bağışlamır ki, vaxtı ikən niyə mən uğurluq eləmişəm deyə. Bir adam öz-özünü bağışlanır. Bəli. Həmin söz. Mən belə başa düşdüm ki, o söz var ki, insanın ən böyük məhkəməsi öz vicdanının sorğu sualıdır. Bəli. Gecə yatdığımız zaman vicdanımızla söhbət ediriksə, o zaman gün ərzində hesabat veririksə, bunu düzgün mü etdim, bunu səhv mi etdim? Və bu, o insanın, yəni Arif Quliyevin də vicdanının o məhkəməsində o özünü bağışlamır ki, niyə mən vaxtıkən iki balığı uğurladım? Və mən bir şey demək istəyirəm ki, bəzən insanlar kimlərinsə asan yoluna, nə isə əldə eləməyinə baxırlar, köks ötürürlər ki,
fürsət olsaydı o da eləyərdi. Bəli. Və bəzən o fürsət gəlib çıxanda da əl-əvvəl o iki yolun arasında qalır. Eləsinmi, eləməsinmi? Bax bu məqamı hamı yadda saxlamalıdır. Haram qazandığın sənindir. Bəli. Onsuz da əli kimi də gedir. Bilərsən. O sənin dör, o çıxmalı sənə. O onsuz da onun halalıdır. Bəzir nəyə görə? İki yeşi yaparıb da. İki yeşi yaparıb üçüncüdən çıxmalı. Ümumiyyətlə. Onsuz da onun əmək haqqıdır elə, onun halalıdır. Özü bağışlaya bilmir özünü. Bəli. Vicdanlı adamdır da Arif Quliyev. Mən istəyərdim ki, verişimiz yekunlaşmağa doğru gedir. Mən istəyərdim ki, tamaşaçılarımıza söyləyək. Mən belə başa düşdüm ki, insan daha çox başqalarından çox insan öz-özünü bağışlamır. Bu fikir də azdır. Yəni insan nə etməlidir? Əgər bağışlamaq yoxdursa, insan hər zaman ürəyində çevirirsə, beynində çevirirsə, bu insanın ilk növbədə özünə ziyandır. İnsan adaptasiya ola bilmir, insan narahatçılığı əsəbləşir, bu insanı yaşlandırır, bu insanı xəstəliyə gətirib çıxardır, dava-dalaşlar qalmaqallara gətirib çıxardır. İnsanlar nə etsinlər ki, öz vicdanlarının süzgəcindən, yəni o bağışlamaq ki var, yəni özləri özlərini bağışlasın, başqalarını bağışlasın. Bəli, yəni zaman keçəndən sonra İnsan bayaq dediyiniz kimi öz-özünü bağışlaya bilməyəcək və əldə elədiyi nələrin də heç yox. İnsan nəyə görə nəyisə əldə eləməsir? Oğurluq, quldurluq, nəyə görə qeybət, ev yıxır, nəsə əldə eləsin və sonucda psixoloji olaraq ləzzət alsın da nədəsə, zövq alsın. Amma axı o əyri yolla əldə elədiyi nə isə o zövqünü ala bilməyəcək. Çünki özü daxilən özünü bağışlaya bilməyəcək və o əldə elədiyindən də heç vaxt zövq ala bilməyəcək. Emir bəy, bu bağışlamaq sözü bizim ana dilimizdə çoxlu məna çalarları var da. Mən sənə hədiyə bağışladım. Deyə bir sual verəndə deyirəm, bağışla məni. Qoy biz həmişə tamaşaçılara, bura gələnlər, saadət, xoş günlər bağışlayaq. Bəli, amin işləyək. Yəni, qoy onlar da bağışlayan olsun. Bəli. Ocaq Cənab-ı Haq kimi. Bəli. Yəni, müəyyən mənada dərəcələri çıxıram, o bayaq öndə demişəm. Amma qoy valideyn də balad atasını həmişə bağışlayan olaq. Çünki Cənab-ı Haq bağışlayandır. Bəli, bəli, çünki bir söz deyim də, bax, vaxtı ilə olur da, hamının səhv olur. Atıya, anaya qarşı da görürsən, nəsə bir balaca cavab qaytarırsan, illər keçdikcə onu özünə bağışlaya bilmirsən. Ona görə mən hamıya demək istəyirəm ki, çalışın atıya, anaya qarşı elə bir hərəkət eləyin ki, özünüzü sonra bağışlaya biləsiniz. Səhvsiz insan yoxdur axı ideal. Hamımız səhv. Hamımız da səhv buraxırıq. Bizi də bağışlayıblar da. Güya burada oturanlar bizim səhvlərimiz olmayıb. Bəli. O yaxşı insanlar nə qədər bizi bağışlayıb. Mən özüm nə qədər baxıram, gör nə qədər mənim səhvimdən keçirlər. Deməli, mən də bağışlayıram. Mən də deyirəm, əgər mənim də səhvim varsa, mən istəyərəm ki, kimsə məni bağışlasın. Hamı hamını bağışlamağa bacarmalıdır, ümumiyyətcə. Ömrümüz çox qısadır. Mən istəyərəm ki, hamı hamını bağışlasın. İnsan dünyası dəyişəndə belə ölüm ayağında mütləq kimlərdənsə halallıq istəyir, mütləq bağışlanmağını istəyir və yaxud da ki, kimsə bağışladığını söylüyor. İnsan dünyası dəyişəndə belə o qədər az deyil ki, belə faktlarımız. Elmir, ilk öncə bir daha sualımı çevirirəm, söylüyorum ki, necə bağışlayaq? Zahirən, xanım bugün zəhm vurmuşdu, dedi ki, zahirən bağışlayıram, amma qəlbən bağışlaya bilmirəm, həyat yoldaşımı söylədi və xud tutalım ki, digər insanlar oldu ki, qoşa bilmədik. Hazırda xəttə gözləyən tamaşaçımız da var. Üzr istəyirəm. Çünki vaxtımız yekunlaşır. Qəbul edə bilməyəcəm. Bəli. Necə edək Elmir? Necə etsinlər insanlar? Var mı bunun formulu? Bir cümlə onu deyim ki, hətta müqəddəs yazılarda da var ki, o dünya cəhənnəm yoxdur. Allah cəhənnəm yaratmayıbdır. İnsanlar öz elədikləri günahlarıdır ki, orada oda çevrilib onu yandıracaq. Və doğrudan da bugün nəsə eləyəndə bilməliyik ki, sabah özümüzü bağışlaya bilməyəcəyik. O bizi yandıracaqdır. Və əgər qayıtdıq onun üstünə ki, necə bağışlayaq, iki məsələ var. Başqalarını bağışlamaq və özünü bağışlamaq. Bəli. Başqalarını bağışlamaq üçün çox yaxşı olar ki, insan oturub bir öz həyatında analiz eləsin. Baxsın, görsün ki, özü də nə qədər səhvlər eləyibdir. Baxsın, görsün ki, o insanı, o səhv hərəkəti eləməyə hansı... Çətin adam kimlərdir, öz səhvlərini etiraf eləməyənlər. Bəlkə də o valideyn, o qadın ki, dedi, qızımı bağışlaya bilmək. Bəlkə də o da özü də valideyninə qarşı o səhv eləyibdir. İnsan özünün nəsə başqa bir psixoloji problemi var. Ağrısını, acısını, qəzəbini kimisə üstünə tökmək istəyir bayaq xanımda olduğu kimi. Ona görə deyir ki, yox, onu bağışlamayacağım. Amma özünü analiz eləsə, başa düşər ki, onun problemi öz daxilindədir, başqa adamlarındadır. Çox vaxt Elmir bəy, siz psixoloji ruhu problemi olan adamlar bütün bunları törədənlər kimdir? Bəli, bəli, ona Allah görə də, bəli, mütləq insan...
analiz eləsin, oturub fikirləşsin dərindən ki, hadisəni, onun yerinə olsaydım, mən nə edərdim? Heç kim sinəsinə döyməsin, bəlkə biz də onun yerinə olsaydıq, o səhvi eləyərdik, bəlkə ondan da çox səhvi eləyərdik. Məsələnin bu tərəfini fikirləşsin. Əgər insan özü-özü ilə problemi varsa, özü-özünü bağışlaya bilmirsə, çalışsın belə bir söz var, əgər mən onu düz desəm, kəffarə deyəsiniz. Yəni çalışıb maksimum yaxşı işlər görsün, Jean Valjean obrazı var. Hamıya Viktor Hugo'nun səhvləri, Jean Valjean. Bəli, o hansısa bir səhvini özünün daxilində yumaq üçün daim hamıya xeyirxahlıqlar eləyir. O gümüş şamdanları uğurlayır. Bəli, bəli. Həmin səhvdir də. Bəli, bəli. Ona görə də çalışıb Amma orada Javier də var da, görürsünüz. Bəli, bəli. Ona görə də çalışıb hansısa başqalara əl tutmaqla, xeyirxahlıq eləməklə özünü, öz vicdanı qarşısında, Tanrı qarşısında, insanlar qarşısında təmizliyə çıxarda bilər və bu şans nə qədər ki gözümüz açıqdır, nə qədər ki ürəyimiz döyünür, hər şeyi həyatda düzəltmək olar. Dünyanı köçəndən sonra heç nəyi dəyişmək mümkün deyil. Bir insan olaraq hər bir insan çalışmalıdır ki, səhv eləməsin. Bəli. Axı səhv çox böyük bir günahdır. Amma olmur axı, istəməsək deyirik. Amma olur, olur, hərdən olur. Səhvsiz insan yoxdur. Əlbəttə nəhlət eləsin. Nəhlət doğrudan şeytana. Amma şeytana uymamaq, səhvə yol verməmək insan olaraq. Amma səhvsiz olmur. Yaşayırıq, ayağımız daşa dəyir, kəsəyə dəyir. O qədər haqsızlıq görürük, səhvlər görürük. Lətmə var, deyir şeytan, deyir ki, sən elə şərəfsizliklər edirsən ki, mən şeytana bula bilmirəm. İndi şeytan... Sabah, sizi çox maraqlı bir mövzu gözləyəcək, dəyərli dostlar. Bir anonsumuzu izləyək. 75 yaşlı xalq artistinin gecikmiş məhəbbəti. Anası razı olmadı ki, aktrisanı alacaqsan. O, heç vaxt ailə qurmadı. 45 ildir ürəyində saxladığı sevgi ilə yaşadı. Ailə qurmaq asan şey deyil. Qarşı tərəf 45 ildən sonra aktrisanın sevgisinə necə cavab verəcək? O, mənim telefon nömrəmi bilir. Özünü desək də. Sabah möhtəşəm bir mövzunun müzakirəsi olacaq, dəyərli dostlar. Bu xanımı böyük səbirsizliklə hər kəs gözləyir. Xalq artistidir. Çox gözəl bir xanımdır. Sabah təfərrüatı ilə eşidəcəksiniz, izləyəcəksiniz. Bir insanın yolunu gözləyir. O insanın cavabı nə olacaq? 45 ildir, hər qadın bunu etməz. Düzdür, bəylər heç dünəndən etməz, yenə xanımlar 45 ildi gözləyib. Sabah bunun müzakirəsini görəcəyik siz. Çox sağ olun diqqətinizə görə, zənglərinizə görə, çox sağ olun studiyamıza gəldiyinizə görə. Sağ olun, sağ olun. Və sabahları qarşınızda olacaq, amma mən məsləhət vermirəm heç kimə. Amma bugün özüm də nə qədər çox şey öyrəndim və əgər Allah bağışlayandırsa, biz nə karəyik ki, onun bəndəsini bağışlamayaq? Və ona görə ilk öncə Elmir söylədi kimi, öz səhvlərimizə də baxaq. Bəlkə biz qarşımızdakı insanın daha çox səhvlər etmişik və bizi bağışlayıblar. O zaman biz niyə də kin saxlayaq ürəyimizdə? Niyə də o insanlara qarşı qərəzli olan bir şey ki, insan ilk növbədə o ziyanı özünə vurur? Odur ki, daha diqqətli olaq, dəyərli dostlar. Bağışlamağı bacaraq bir sözlə. Sabah yenə qarşınızda olacaq. Sabaha qədər. Allah əmanət ol, Azərbaycan.